Bey, mən isə ham boyunacərə bişirni ürədən. Bişirni. E, Noruz bayram ərəfəsindəyik artıq. Təşəkkür e, edirik, siz də hazırlıqlara başlayırsınız, sizə e, kömək edim. Bəli. Badam hendişini istəyirəm. Bəli. Ha, hend badamın. Şirnisini səmircədən. Buna görə bizim e, məvaddımız ibarətdir. Bəli, 100 qram unumuz var idi. 100 qram un, şirnə un. Bəli. Unusdan 20 qram hudunu da əlavə qoymuşam, bıraç. Əks halda 25 qram üstünə. Bəli. 25 a, yağımız var qnadi yağı necədir xəssə qnadi yağı şirin yağı şirin yağı Əl, 60 qram bəli şirin yağı gün bunu o şirinlə bişirəndə vuralar bu yağda sinivəsas təndab var bəli, bəli bəli super də olmaz bir də qat tozu var 60 qram 60 qram yağ 60, 60 qram da qat tozu bir çay qaşığı hel tozu bəli bir çay qaşığı bal ya bəli. şirə qatıcıyla. Bəli, bəli. Bir dənə yumurtanın sarısı, bir də biraz da budur da 100, 50 ilə 100 qram da e, hindibadamımız var. Hindibadamları da belə yarıdan bucək çevirləf eləyək, içə belə. Fəliyə, bəli. Bunlar indi biz izlətməsindən görə mən qatı e, tozunu tökərəm əvvəldə tükəcəyəm qabıma. Bəli, 60 qram. 60 qram qatı tozumu. Və Ondan sonra 60 qram da yağımızı. Şini yağın. Bəli. Tür yağ ola bilməz? Bəli. Sə yağımız bəh yağıdır. Elə bilirəm saf olur bu elədir. Bəl, hə, saf yağı. Çiponi qanna tə istədər. Yaxşı. Narı mən indi dükandan sonra bunu, ə, salacağam, salacağam Hamza ilə salacağam. Bəli. Abadan vəmona çi bu satması? çünki qat dozu Səpələnməz. səpələnə bilər. Çətkən çoxaldacaq. Sürətini edəcəsiniz. çox adacaqsınız. Və bu yaxşıcı qarışacaq. Yağla. Hə, indi mən qat da çoxatdım. Ki, bu şəkildə, bəli. Hər halda kərədən istifadə eləməyolar, kərə yağından. Kərədə piyazı hmm, tordeli ilə kərə qurudur. Çölrək olur ha. daha çox. Onu çəylə də yağ olsa çox yaxşıdır. Onur. Bəli. Həlinə sə, həlinə bir çay qaşığı da hel. Helin tozu olacaqdı. Bunları da tinəcəcəm çünki bu da qarışdırılmalıdır. Bəli. kəridənçən olanımızı qarışdırdı. İndi mən unu əlavə edəcəm. Buyurun. Bu 100 qramı rahatdan artacaq ha. Bəli. Onda o az olsa məli. Az olsa əlavə edə bilərsiniz. Çünki elə bir un o dediyimiz miqdarda mütləq o miqdarda olmur. Bəzi zamanlar az da yer edir. Ya çox aparır. Bəli. Amma da vomunu salacağam. همچنین گرش شده ها همچنین ببینیم این دیگه گشت جهت بود خمیرالا بله بیشتر جهت خمیرالا چی؟ یومشا خمیرالا من با مرحله در Bəli. İşləyəcəm. İşte bəli. Artıq maşınla oldumuş elə. Buna qatdım. Bəli. Və dediyiniz o xəmir kimi? Hə, xəmirim qəşəng üzəndir. Bəli. Ana yapışdı. Həlində. Bəli. Ana yapışmadır un əlavə etməyəcəm. Bəli. Amma əgər əlimizə yapışsa, onda un əlavə eləməmiz. Un əlavə edəcəm. Hazır. Amma indi elə bilirəm əlimizə yapışmır. Çox yaxşıca xəmirdir. Və unumuz elə o 100 qram yeterli imiş. Bəli. Yəni evlər biz bu şirnidə 20 qramda 20 ilə 50 qram bəli badam hind badamının tozun. tozunu. Tozunu. Yəni dörd dəqiqə, dörd dəqiqə ondan qataram. Bəli, 10 qram un, 50 qram badamun tozu. İndi badamun tozunu basıram. İndi bu qəşəng gözəl bir xəmir oldu. Baxın qabım təmizləndi. Bəli, yapışmadı. Nə elinizə yapışır, nə qabınıza. Çox gözəl. Yaxşı? Bunun indi mən indi göstərəcəyəm. Məşəməcə salacaqam. Bəli. Nə qədər bunu? E, bunu yaxdı, çünki yarım saat. Yarım bu, saat. Bu dindən. Soyuducu da, yoxsa o taxt temperaturu? Elə öşütdə. Bəli, elə. Siz qalsınla dəmə məhəbbətinizdə. Bəli, bir zaman gördüz ki, məsələn, yorqunsuz vaxtınız yoxdur, bir iş çıxtı, çəliyəmiz zəvdəsiz oldu. Ekə yarım saat sonra uyuya bilərsiz, qal deyə səhəhə dəradasız eləyə bilərsiz. Qurasız. Dondurucuya. So, dondurucuya. Ha, yox onun. Dondurucuya. Dondurucuda qorula bilər. Qorasız sabah 13 Saba. gün köçərsə olmazdı xəmir. Yox, olmaz. 1 həftə, 13 günə qalsa Yaxşı. heç bir təvağ edişməz. Çünki nə sütü var idi, nə yumurta sarısı içində xərab olmaz. olmaz. Bunu baharıtə qoyuxmuşam da qalar. Qətən bu yanım saat dinlənəcək. Yaxşı. Qalmalı bizim üçün başqa xəmir də hazırlamışdı qabaqcadan və onu indi o balaca qalidi ilə bizim üçün bəli, bəli hazırlayır. Nə deyəcəm mən e, Müşəmbada bəklətdim. Ondan bəli. sonra sonra da nə ilə yaxşıca bu tərimə ha bu bərdəni ilə safladır. E, Müşəmbanın içində olan da safladır. Sonra Müşəmbana yıtdım. Qalınlığı nə qədər nə qədər olmalıdı? Bu çox ağır. Bu e, təcəkkət qalibi. Filmə qalib. Bəli, onu. Filmə qalib. Bunlar biz qad vururuq. Fəqət o deməliyəm ki, bu xəmirə buraxları naziyolla bir içəshallı. Oralara vurmayın, biz fasilə ilə vururuq. Bu hadisə bunu abradı, yox. Bunu abrandan sonra mən yumurtanın ağını. Ağını sayırdan ayırdım. Bəli. Bunu ayırmışam. Bir də bizim balımız var idi, bir çay qaşığı. Bir çay qaşıq balı. Onda yumurtanın yumurtanın sarısınına əlavə eləyirsən. Ona verəcəm ki, pis qəşəklə qızarsın. Bəli. E, Əs tamaşalarımız, əgər lazımi qida maddələrini öyrənmək istəyirsiniz, əgər bir daha Xan Malikin öyrətdiyi şirnidən bir daha görüb öyrənmək istəyirsiniz Facebook səhifəmizə müraciət edib dəfələrcə deməli görə bilərsiniz videonu bizim əməkdaşlarımız yükləyirlər Facebook səhifəmizə. Bəli, indi o ballan, onun Bunlarim... sarısıyla bunu rəhnadeyim. O Bu adam e, indi hind badamından de... biz bunları hind badamından bir, bir dənə hələsinə ha, yarısı aradan vermiş o. Produslana. Bir də adam yəni sizə çox gözəl görürsəniz nə edə bilər o? Birinin Hint badamı, rahni yağ, çünki təzə, təzə, bir rəngli, rəngli, keçəndirs, biri ağ olsun, biri sarı olsun. Yaxşı. E, xanım, siz bu qalan işlərinizdə qələbə qəliblin. Son vəziyyəti gəlib birlikdə görəcəyik. Əllərinizə salıx. Xanım e, musəbbi, buyurun söz sizindir. Tamam, mən bir şey soruşum, xanım halıki, siz unutdunuz, fer sobanın dərəcəsi nə qədər o? E, hələ, ə, temperatur sobanın. nə qədər o? Biz 10 e, dəqiqə qabaqdan yanadırıq. Çox qızdırmayadıq, qızğın olmayacaq. Çox qızğın olsa, çünki yağlıdır, əriyə e, bilər. O zaman olacağıq 10 e, dəqiqə bax yanırıq 170 dərəcə ilə. 5 dəqiqə quracağıq orta orta təbəqiyə. Bəli, bəli, orta bəli, bəli çox gözəl. 5 dəqiqə sonra yenidəcə tamaşın 150, 150-yə. 10 dək qradiyuq, gözəldir. Bəli, çox sağ olun, minnətdaram. Tamaşaçılarımız, biz xan Malik bizim şirnimizi hazırlayıb, indi belə qaba düzür. Amma burada dəvənin zamanımızda olduğu üçün qabaqcadan bu şirnlərimizi hazırlayıb və dediyi kimi bəzilərini üzünə yumurta ilə bal, bəzi badamlarımızın sürtdü, bəzi yoxdur ki, iki rəng olubdur. Çox da gözəl bir şəkildə. Ümid edirəm ki, sizə də xoşunuz gəlsin və bunu evdə hazırlayasınız. Gələn görüşlərə qədər hamınızı böyük və mərhəmân Allahın əmanətinə tapşırırıq. Sağ olun, sağlamlıqla qalın.